dəniz. Onun müxtəlif rənglərlə parıldayan cazibədar, sehirli və əzəmətli mənzərələri yaradıcı peşə sahibləri üçün hər zaman ilham mənbəyi olmuşdur. Dənizin və ya sakit su səthinin gurultusu Debussy'nin, Aleksandr Glazunov'un və dəniz rəssamı adlandırılan bəstəkar Nikolay Rimski'nin gözəl əsərlərinin sədalarında əks olundu. Okean, dəniz mavidir. Nikolay Rimski-Korsakov öz operasının Satko əsərinin girişini belə adlandırırdı. Burada o, gərgin xarakterli nəhəng dəniz elementinin səsli mənzərəsini çəkdi. Əvvəlcə okean sakitdir. Dalğalar rəvan və sarsılmaz şəkildə olur. Musiqi rəngləri dəyişir və coşqun sərt dəniz artıq dinləyicilərin şuurunda əks olunur. Lakin zaman keçdikcə sakitləşir. Debussy dəniz haqqında uşaqlıq xatirələrini yadda saxlamışdır. Lakin dəniz kompozisiyasını bəstələyərkən o, dəniz kənarına nadir hallarda gedirdi. İlham mənbəyini incəsənətdə, rəsim əsərlərində, peyzajlarda və ədəbiyyatda axtarırdı. Əsərin detallı sxemləri onu bəstələyərkən belə dəyişirdi. Debussy bu əsərin La Mer adında 3 simfonik eskizdən ibarət olacağına qərar verilmişdi və beləliklə bu kompozisiya Debussy'nin ən tanınmış əsərlərindən biri oldu. Azərbaycanın görkəmli bəstəkarlarından biri olan Qara Qarayev 1967-ci ildə İnsan Məskən Salır filminə musiqi bəstələmişdir. Filmdə Xəzər dənizində tufan zamanı gənc neftçi mühəndisin ona etimad göstərən briqada üzvlərinin rəğbətini öz bacarığı ilə necə qazanmasından və dəniz mədənində həmişəlik məskən salmasından söhbət açılır. Dənizə çıxmaq qadağandır. Təkrar edirəm. 10 ton bal ilə çıxmaq qadağandır.
Gənclər sahil boyunca xəyala dalardı mı? Mənim şeirlərimdə bu ahəng olardı mı? Gözəllərin gözləri maviyə çalardı mı? Şəhərin aynası Xəzərim olmasaydı. Sözün düzü, mən dənizə çox bağlıyam. Saatlarla onu göy sularına baxa bilərəm. Həm əsəblərin dincəlir, həm də bəzi problemləri unudursan, qəlbinə bir rahatlıq və sakitlik çökür. Dəniz bugün mənim üçün ən doğma, ən yaxın varlıqdır. Dəniz bütün başqa təbii qüvvələrindən fərqli olaraq, özünün insani hisslərini ifadə edir.